İsmayıllı və Ağsu rayonlarında əhalinin içməli və suvarma suyu kimi istifadə etdiyi Girdiman çayının suyunda təhlükəli vəziyyət yaranıb. Artıq 10 gündür Girdiman çayının suyu naməlum səbəbdən göy rəngə boyanıb. Çaya çirkli maddələrin axıdılması səbəbindən suyun rəngi və dadı dəyişib. Sudan qeyri-adi qoxu gəlir. Hətta çayın içərisindəki daşlar da göy rəngə boyanıb. Bu təhlükəli vəziyyət çayın suyundan istifadə edən İsmayıllının Gəraybəyli, Xəlili, Eyyubbəyli və Ağsunun Külüllü, Pirəsənli, Padar, Nəmirli, Gürsulu, Kelağaylı, Sarvan, Qasımlı, Bəyimli, Mustafalı kəndlərinin və Ağsu şəhərinin sakinlərini qorxuya salıb. İsmayıllı rayon icra hakimiyyətinin Gəraybəyli kəndi üzrə icra nümayəndəsi Rüstəm Babayev bildirib ki, 100 illərdir ki, Babadağdan axıb gələn və bulaq sularından yaranan Girdiman çayının duru suyunun son günlər göy rəngə boyanması hamını ciddi narahat edir. Axırıncı 10 gün ərzində Girdiman çayının suyunda böyük dəyişikliklər müşahidə olundu. Kütləvi köpük və suyun rəngində dəyişiklik, yaşıl mamıra bənzər, mənbəsi bizə bəlli olmayan bir dəyişiklik baş verdi. Biz də aidiyyəti orqanlara nümayəndə olaraq müraciət etdik, rəhbərliyə müraciət etmişik. 10 gün əvvəl Girdiman çayı ilə köpüklü su gəlib, sonra isə göy rəngdə çirkli su axmağa başlayıb. Qeyri-adiyyə malik olan bu çirkli su hələ də gəlməkdə davam edir. Rayon ərazisində zavod və fabrika olmadığından ehtimal olunur ki, İsmayıllı rayonunun şimalındakı meşəlik ərazilərdə Girdiman çayının kənarında fəaliyyət göstərən istirahət mərkəzləri tərəfindən qanunsuz olaraq bu çaya çamaşırxana və kanalizasiya tullantıları axıdılır. Zəhərli toksik maddələrin axıdıldığı Girdiman çayının suyu artıq insanların sağlamlığına da ciddi ziyan vurur. Son günlər Gəraybəyli kəndində 15-ə yaxın adam mədə bağırsağında yaranan problemlə və dəri xəstəlikləri ilə bağlı həkimə müraciət edib. Suyun tərkibinin yoxlanılması və bunun insan sağlamlığına hansı təsirinin olub olmadığını müəyyən etmək üçün aidiyyatı qurumlara müraciət etmişik. Hazırda bu sudan məişətə də istifadə etmək mümkün deyil. Gülü Əliquliyeva, İlham Əhmədov, Dünya TV.